Hana baxıram, yolu bağlayam, sinəsi çarçarpaz dağlayam. Hası dərdimin birini deyəm, ağlayam. Dərdim var dağlar kimi. Xəzəl olub tökülərəm, ay oğul, verana bağlar kimi. Beli yanğılı bayatılar Qərbi Azərbaycandan deportasiya olunan insanların ürəklərinin yanğısıdır. 1953-cü ilin may ayının sonlarında Göyçə mahalının Basarkeçə rayonunun Daşkənd kəndindən zorla çıxarılıblar. Bərdə rayonunda Yeni Daşkənd kəndini salıb burada yaşayırlar. 82 yaşlı Əmir Tarix Kərimov Göyçədəki kəndlərindən çıxarıldıqları günü yaxşı xatırlayır. Maşın gəlmişdi ki, evin əşyalarını yığmağa. Evimizin arxasında Göytəpə deyilən Suluz ağanın yanından deyirəm, bulaq suları gəlib bizim evin arxasından keçirdi. Dupduru şişə kimi su. Onun da yanında may ayının axırıdır. Qırpığım. Ondan kətəb şirvi yerdik filan. Oturdum orada, inanın, tam səmimiyyətli. Doyunca ağladım. Onları yük qatarında Yevlax stansiyasına, daha sonra isə yük maşınları ilə indiki Yeni Daşkənd ərazisinə gətiriblər. Gətdilər, tökdülər, bir deyə bax, çölün düzünə bura, açıq hava. Burada da ilan, qurbağa, çayan filan, Göyçənin o gözəl yerlərində yaşayan, necə deyirlər, o yeni yetmə vaxtını orada keçirən uşaq üçün, yeni yetmək üçün burada onları görmək, bu istidə mənim üçün həqiqətən çox psixoloji durumda, elə bir yaddaşımda qalır, qorxulu bir yer idi. Daşkənd sakinlərinin bir çoxu deportasiya olunduqları ərazinin havasına dözmədi. Bəziləri yoluxucu xəstəliklərdən, yaxud ilan sancmasından dünyasını dəyişdi. Biz burada kardonla, panelkadan ev tikdik. Ev tikdik. Bu evlərdə biz təxminən 4 ay yaşadıq. Oktyabr ayının əvvəlində hər kəsin kərpişdən ev oldu. Həmin il Basarkeçə rayonunun Daşkənd kəndindən Bərdəyə 130 ailə deportasiya olunub. Kənddə qalanları da ermənilər 1988-ci ildə qovublar. Kəndin girişindəki bu şəlalə bulaq 1982-ci ildə inşa olunub. Maraqlı fakt odur ki, bulağın tikintisində istifadə olunan daşların hamısı Göyçə mahalının Daş kəndindən gətirilib. ...1953-cü ilin may ayının sonlarında 130 ailə ilə salınan Yeni Daşkənd kəndində deportasiyanın 70 illiyi qeyd edilib. Tədbirdə hazırda 630 ailənin yaşadığı kəndin sakinləri, tanınmış ziyalıları, elm adamları, millət vəkilləri iştirak edib. Ermənistanın xalqımıza qarşı həyata keçirdiyi deportasiya siyasətinin, terrorun, işğalın acı nəticələri xatırlanıb. Biz gələn vaxtın, bugünkü günə qədər də övladlarımıza həmişə təbliğ eləmişik ki, bax, bizim belə bir vətənimiz olubdur. Qərbi Azərbaycanın bütün Göyçə mahalı, Zəngəzur, Zəngibasar, bunlar hamısı Azərbaycan torpaqlarıdır. Çox şükür Allaha ki, mühtərəm prezidentimiz, biz Azərbaycanlıları tam ümidləşdiribdir ki, biz öz keçmiş dədə-baba yurtlarımıza qayıdacaq. Bəli, biz geri dönəcəyik. Çünki bizim olana sahib çıxmağı bacarırıq. Qərbi Azərbaycan da bizimdir. Elnur Tofiq, Elmin İsfəndiyarov, Kazım Quliyev, ASTV Xəbər.